Eminov Tacir İntiqamoğlu 31 dekabr 2001-ci ildə Cəlləbat rayonunun Sadatlı kəndində dünya göz açmışdı. O doğma kəndindəki Natamam orta məktəbdə, daha sonra isə qonşu Qamışlıca kəndindəki tam orta məktəbə təhsil almışdı. Tacir 2020-ci il yanvar ayında əsgəri borcunu yerinə yetirmək üçün hərbi xidmətə getmişdi. O da əmisi kimi, böyük qardaşı Ülvi kimi hərbçi olub vətən keşiyində sədaqətlə durmaq özünə şərəf bilirdi. 2020-ci il sentyabrın 27-sində mənfur düşmənlərimizin törətdiyi təxribatla cavab olaraq əks hücuma keçən qoşunlarımız bütün cəbhə boyu erməni faşistlərini qan utdurdu. Tacir Eminov da döyüş yoldaşları ilə birlikdə Tərtər, Ağdər istiqamətlərində aparılan hərbi əməliyyatlarda mərdişlə vuruşurdu. Düşmənin illərdən bəri qurduğu istehkamlar yerlə yeksan edib, hərbi texnikasını canlı qüvvəsini məhv edirdilər. Eminov Tacir İntiqamoğlu 6 oktyabr 2020-ci ildə Suqovçu ətrafına gedən qızğın döyüşlər zamanı qəhrəmancasına şəhid olur, əbədiyyətə qovuşur. O tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün ölümündən sonra Prezidentin müvafiq sərəncamı ilə Vətən uğrunda medali ilə təltif edilir. Dildə görgəm çözünü, sil Hüseynin gözünü, hey diyər mən susuzam.